Ve aleyküm selam ve rahmetullahi ve berekatuhu. Musa aleyhisselamın zamanında yaşamış Belham bin Bahura kimdir? Sualın cevabına geldik de. Işte. Elhamdülillahi vahde ve salatu ve selamu ala men la nebiyya ba'de amma ba'd. Bel'am bin Ba'ura Değerli Müslümanlar onun adı Bel'am bin Ba'ura, Ba'hura değil, aynandı, Ba'ura. Bu Musa aleyhisselamın zamanında yaşamış adı Tövrat'ta da ve hakkında Kur'an-ı Kerim'de de rivayet olunmuş, gıssesi rivayet olunmuş, Allah'ın nimet verdiği, elim verdiği, hatta bazılarının nebi dediği o şahsin kafir olarak yaşayıp ölmesinden söhbet gelir. Ama nebi olmasını Yahudiler değer, Müslümanlar değil. Değerli Müslümanlar, böyle o şahs hakkında Tövrat'ın ahdül kadim, e, ahdül kadimde hakkında danışılmıştır. Tövrat'ta hakkında sure vardır. Hemen Bal'am bin Ba'ura'nın Bəli, Qurani-Kərimdə də Allah Subhanahu taala A'raf surəsində onun haqqında buyurmuşdur. İndi o ayəni oxuyarıq. Ə e, amma ümumiyyətlə dəyərlı müsəlmanlar, bu Balam bir Baura haqqında olan qıssanı çox tətitliliklə dinləyib haqqında çox düşünüləsi bir qıssadır. Əbəs yerə Rəbbimiz həm Tövrətdə, həm Quranda onun haqqında məlumat verməyib özü də ona Allah Subhanahu taala elə elm vermişdi ki elə elm vermişdi ki o gələcək hadisələri yuxusunda görürdü və yuxusunda ona ilham gələrdi o nə istəyərdisə nə istəyərdisə Allah Subhanahu taala ona verərdi kimin için dua edərdisə onun duası müstəcab olarardı və ona elə bir istedad vermişdi ki Allah Subhanahu taala o kəlimələrlə böyük mənaları çözürdü və elə kəsərli dili var idi ki sözü elə danışırdı ki onu dinləyən əsla geri çönmürdü o bu məharətini bu elimini Allah Subhanahu taalaya səmimi olduğundan Allah Subhanahu taala ona vermişdir Dəyərli müsəlmanlar, bu bahura e, bu balam bin baura, balam bin baura Musa alayihissalamun qövmündəndir. Musa alayihissalamun qövmündən olub Musa alayihissalamun yanında dərs alıb. Özündəki bu hikmət üstəgəl Həzrət Musa'nın yanında bu cür təsirilənməsi ders alması <laughs> nehayet Musa aleyhisselam onu Kenanların üzerine devete gönderir. Düşünebilirsiniz mi? Bu insan o kadar yetişip ki Kenan vilayetine indiki Kudüs arazilerine gedir oranın kralıyla danışsın e, kralı yola getirsin ve belirlikle de Musa aleyhisselamın yüzüne ə gütsün qapıları açılsın o ərazilərə gedə bilsinlər. Musa aleyhissalam o ərazilərə girə bilmirdi. Allah Subhanahu Allahın hikmət verdiyi bu şəxs gedir, oranın kralı ilə danışır və xalqın içində dəvət aparır. Bunun xəbəri çatır krala ki, bas bu cür elə bir dəyərli, gözəl, axlaqlı, elimli insan gəlib bizim vilayətimizə. Və beləliklə də xalqın içində hörmət topmuş bu Balam bin Baura fəssonduradan kral bunu öz yanına cəlb edə bilər. Kral onu öz yanına cəlb edir və kral onu inandırır ki, səndə bu qədər yetənəy varsa, bu nədirsən düşmüsən xalqın içinə, Allahdan danışırsan, cənnət cəhənnəmdən deyirsən ki, sən gəl krallıq səviyyəsində iş gör gəlməni yanıma. Sarayıma gəl. Bax bura da mənim üçün işdə. Mənim üçün dualar et. Mənim işlərim keçsin, çünki duası çox müstəcab idi. Və beləcə kral da daha bunu bu şəkildə deyil, bir az fərqli şəkildə, daha incəliyinə getmək istəmirəm. Onun qabağına zər zibaqları tökür, qızılları tökür. Onun üçün saray tikdirir. Və onun e, evinə xidmətçilər göndərir. Və beləliklə bax beləliklə şeytan Balam bin Baura-nı aldadır. Balam bin Baura bu naz neməti var dövləti gördükdən sonra, bu möhtəşəm sarayları gördükdən sonra qadınlar, saraylar, yeyib içməylər və Balam bütün Allahın ona verdiyi o enerjini, o potensialı, o gücü yönləndirir krala və başlayır krala xidmət etməyə kral olsun dualar edir. Kralın ordusu için dualar edir. Kralın ordusu gedil irəli. Bax beləcə bu yönəlir bu yanlış yola. Baxın Allah Subhanahu taala Qurani Kerimdə A'raf surəsi 175 176-cı ayədə onu belə bizim üçün canlandırır. Auzu billahi minəş şeytanir recim. وَتُلِي عَلَيْهِمْ نَبَأَ الَّذِي آتَيْنَاهُ آيَاتِنَا فَانْسَلَخَ مِنْهَا فَاتَّبَعَهُ الشَّيْطَانُ فَكَانَ مِنَ الْغَاوِينَ سَنُنَذِرُهُمْ أَوْ شَخْصًا خَبَرَنِي أَنَّ اللَّهَ أَنَّ اللَّهَ أَنَّهُ أَوْز آيَاتِهِ وَهُوَ شَيْطَانَ عُيْدُ فاسجن ولو شئنا لرفعناه بها ولكنه اخلد الى الارض واتبع هواه فمثله كمثل الكلب ان تحمل عليه يلهث او تتركه يلهث ذلك مثل القوم الذين كذبوا باياتنا فاقصص القصص لعلهم يتفكرون Subhanallah. Allah qorusun müsəlmanların elimlilərini bax belə bəlağa düşməkdən. Allah subhanu taala deyir növbəti ayədə. Yəni A'raf surəsi 176-cı ayədə. <laughs> Biz əgər istəsəydik onu ucaltdardıq. Lakin o dünyanı seçdi. Arzularına uydu. Onun misalı Bax, misala çox diqqət edin. Onun misalı bir itə bənziyir. Yemək versin də ləhliyər, verməsən də ləhliyər. İtin ləhləməsi dilini çıxardıb nəfəs almasına deyilir. Sən bunun barəsində xalqına danış. Bax, Allah Subhanahu taala deyir ha. Xalqına danış. Bəlkə ibrət aldılar. Bəlkə düşündülər. Subhanallah. Dəyərlim silmanlar. Baxın, burada bir alimdən söhbət gedir. Hökmdar deyil, alim olsun ha. Bu günləri xalqımızın hər bir tövhid əhli alimdir. Sizin hər biriniz alimsiniz. Çünki Allah Subhanahu taala bizə tövhidə anladıb, la ilaha illallahı anladub. Bu kəlmənin üzərində dünya qurulmazlar. Bu kərmanın üzərində sultanlıq qurmazlar. Əgər Allah verəcəksə, elhamdülillah. Nə gözəl. Yox, sən la ilaha illallahun dəvətini saxlayıb özünə saraylar, gözəl maşınlar, yaxşı həy həyat tərzi qurmaq üçün dəvətini ağçıdacaqsansə və yaxud da ki, bəzi sözləri deməyəcəksənsə ki, evin, maşının əlindən çıxmasın, varın dövlətin əlindən çıxmasın deyə Allah Subhanahu taala o şəxsi bu itə bənzətdi. Yəni sən o itə bənzəmiş olarsan ki, ey insan, dilini çıxartmısan, heç fərqi yoxdur. Eyni şeysən. Yesən də, yeməsəndə. Yəni Allah üçün bu dəyişmir. Həmin insansın, dəyişə bilər. Allah Allah ona bu, bu şəkildə baxır. Danışmaq lazımdır. İbrət götürmək lazımdır. Dayanmaq lazım deyil. Dünyanı seçmək lazım deyil. Dünyadan Rəbbinin nə qədər verdisə odur. Amma Allahın elin verdiyi bir insan saray tikdirməklə, tikdirməklə başını qarışdırmamalıdır. Sən orada tik bir şeylə əbədi qalacaq yerlərdə. Yəni dəvəti buraxma. Və yaxud da ki, dünyaya görə müsəlmanla konflikt yaşama. Dinində sabit ol, möhkəm ol, dəvətində ol. Baxın burada bəlam bin baur baura düşür buhar bu balaya bu düşür zər ziva gözəl həyat tərzi qadınlar eş şirət və bu və sultanla ayaqlıq vəzifəli adamlarla ayaqlıq bunu azdırır bu dəvətini tam çövürür krala tərəf kral üçün dualar edir kral üçün işlər görür krala məlumatlar verir nə necə olacaq və dəvət dayanır və nəhayət Musa aleyhisselam gelir Kenan'a. Musa aleyhisselam Kenan'ın girişinin dağlarının karşısında dayanır. Ve bu kral eşidir ki Musa aleyhisselam çok büyük bir orduyla gelip, büyük bir orduyla gelip ve bunlar değiller ki biz Musa ile dövüşmeyek. Ne edek? Bakın Bel'an bin Ba'uran'ı, Musa aleyhisselamın hele özünün yetiştirdiği adamı, ə e, buna qarşı qoyulurlar. Təsəvvür edirsinizmi? Allahın rəsulunu göndərib get dəvət et. İndi o Allahın rəsuluna qarşı çıxır. Xalqı deyir: "Bəlam, sən Musaya bədua et." Bəlam deyir, edə bilmərəm. Kral deyir, necə yana edə bilməzsən? Artıq axı kralın köləsi olmuşdur. Artıq ləhliyən it olmuşdur. Yəni necə edə bilmərəm sən? Artıq edə bilmərəm, gücün yoxdur. Sən şeytanın köləsi olmusan. Etməlisən. Kral təkid edir, etməlisən. O görür gücüm yetmir, deyil qoy yatım, durub sizə xəbər verərəm. O yatıb yuxuda ona ilham gəlirdi. Yuxuda ona ilham gəlir ki, etmə. Bunu etmə. Allahın nəbisinə qarşı çıxma və dua etməli idi də Allahın resuluna və dua etməli idi ki Allah nəbinin ordusuna bəla versin. Yatır və buna yoxuda deyillər ki bunu etmə, Allahın resuluna qarşı çıxma. Bu durur deyici mə bunu edə bilmərəm. Buna deyillər ki belə şey mümkün deyil, sən bunu etməlisən. Bu ikinci dəfə də yatdıqda buna deyillər ki sən Allahın nəbisinə qarşı çıxıb çıxma. Əvvələn çıxa da bilməzsən. Çünki onların qabağında böyük mələk ordusu var. Mələk ordusuna sənin baş duan çəkməz. Bu Bəlaam düşünür. Baxın dəyərli insanlar. Baxın, əvvəli tövhid olmuş. Dəvət üçün gəldiyi ölkədə var dövlətin aldatdığı insan necə edim ki, Musa əleyhissalamı uduzdurum deyə hilə qurur. Hiləsi nədir? Baxın. Bəlaam krala deyir: "Sən Biz Musaya qalib gəlmək üçün Musa haqlıdır, o nəbi idir, Allahın nəbisidir. Mənim duam da ona keçmir. Mənim duam da ona keçməz. Mən sənə etiraf edirəm. Mənim ona gücüm yetməz. O peyğəmbərdir. Amma bir yol bilirəm. Deyir nədir yol? Deyir gəlin peyğəmbərin ordusuna ordusunu harama salaq. Biz onu harama saldıqsa Allahın mələkləri onlardan uzaqlaşacaq və biz onlara qalib gələcəyik. Deyir necə edək? Baxın, hikmətli insanın şərəfsiz sonluğuna. O deyir, gəlin biz öz qadınlarımızın içində ən gözəllərini seçək, onları açıq saçıq geyindirək. Baxın. Onları açıq saçıq geyindirək, onlara əllərində xonçalar, yeməklər göndərək onların ordularına. İndi ordu başçılarını azadına daha bütün orduya çatmaz, çünki ordu 100 minlərdən yuxarı ordu idi. <laughs> ha, hə, onların əsas adamlarına hədiyyələr göndərək yemək versin, qadınlar onların qabağında, yəni himçim edər, bax beləcə onlar zina etsin bizim qadınlarla. Onlar zina etdisə Allah rəhmətini qaldıracaq onların üzərindən. Kral razılaşır xüsusi seçilmiş qadınları gətirirlər, geyindirirlər, bəzəndirirlər, ətiləyirlər və əllərində xonsa ilə axşamüstü yola salırlar onların saraylarına, e, daha doğrusu e, ordularına. Qadınlar gəlir və Həzrət Musa'nın ordusundan heç kəs buna, qadınların bu hiləsinə düşmürlər. Onlar Allahdan qorxurdular. Amma onların içində Zamrev ibn Shalul adlı, Zamrev Neşam adlı o da Yaqub alayhissalamın nəvələrindən idi. Yaqub alayhissalamın nəslinəndən idi. Bu o qadınlardan bir gözəlliyini görür və bundan heçcür kəsə bilmir və gəlir Musa alayhissalamın yanına. Deyir ki, bəs mən səndən xahiş edirəm, mənə bunu halala et. İcazə ver, mən bununla e, yaşayım. Bismillahəllahi və səlam dilir subhanallah. Biz Allahın ordusuyuq. Onlar kafir kafir ordusudur. Biz onlarla bu işi görə bilmərik və həm də bu iş haramdır. Belə bu evlilik deyil ki, sən bu gəlmiş, açıq-saçıq qadınla cinsi təmasda ola bilməzsən, çünki baxlaqsızdır. Yəni qadın niyə kişinin qabağına belə gəlməlidir? Deməli bu axlaqsızdır. Sən axlaqsızla yaşaya bilməzsən. Ordumuza balonu gətirmə. O deyir ki, heç sülmə edə bilməzsən. Deyir, xeyr, bu mümkün deyil. O da çox nüfuzlu ailənin övladı olduğuna görə Musa aleyhissalamın ona cüzi yetmir. Qadının əlindən tutur, aparır öz xeyməsinə və zina edir. Hələ bu zinanı edir. Səhər yenicə açılmış idi ki, bir külək əsir. Allah Subhanahu taala'nın bəlası Musa aleyhissalamın ordusuna gəlir. Və e, taun xəstəliyi yayılır. 70 bin Musa Aleyhisselam'ın ordusu bir neçe günün içinde ölür. 70 bin. Onların ölülerinin iyi Musa Aleyhisselam'ın obülü ordusunun katmasına sebep olur. Ve belirlikle Bel'am bin Ba'ura dediği hayata geçir. Ve onun dediği hayata geçir. Musa Aleyhisselam'ın ordusu dağılır. Ve Musa Aleyhisselam peşiman halda tövbə edərək Allah'a yalvararaq ki Allahım qalan ordumu qoru. Yəni ordumun bir hissəsi zina etdi və mən o balaya düşdüm. Bizim ordumuz o balaya düşdü. Və amma ordunun bir hissəsi qorunur və bununla Musa (ə.s.) hələ ki öz arzusuna çata bilmir, planını icra edə bilmir və bu iş bu zura sonlanır. Deməli, balam bin baura elə bir hiylə gəlir ki, amma o özü öz xatirəsində deyir Mənə nə dünya qaldı nə də axirət Qurduğum hiylə dünyanı ələmdən çıxartdı çünki onun özü də pis sonluqla məhv olur Bütün varı dövləti əlindən çıxır özü də pis sonluqla ölür və ölərkən deyir Dünyam ələmdən çıxmışdı qurduğum hiylə ilə indi də əlimdən çıxmış axirətə doğru gedir Baxın, iman etdiyi halda nəfsi onu aldatdı. Dəyərilim Silmanlar, çox böyük ibrət vardır. İbrətlərdən biri də odur ki, zina balacadır. Zina qısa müddətli o zövq balacadır. Bax, bəla budur. İndi düşünün. Allahın ordusunun içində bir nəfərin etdiyi zina 70 minin balaya düşməsinə səbəb oldu. Bəs bizim xalqımızın içində zina olan onlara bizə Allah rəhmet edibsə biz gör nə qədər şanslı insanlarıq. Allah Subhanahu taala bizi məhv etməyib. Olunan zinanın, olunan şirkin, küfrün cəzası olaraq. Bəli dəyərli müsəlmanlar, bu qıssada da böyük ibret vardır. E, bu qıssə Qurani-Kərimdə e, Balam bin Baura adımda olan o şəxsin qəssəsidir. A'raf surəsi 175 176-cı ayələrin تفسير إنذار التباري ذا والعلم عند الله تعالى وآخر دعوانا أن الحمد لله رب العالمين والسلام عليكم ورحمة الله وبركاته.